Çox təəssüf ki, Azərbaycan hakimiyyətinin repressiya maşını bir neçə aydır ki, sərasər dayanmadan işləyir. Ötən ilin əvvəlindən demək olar ki, ölkədə siyasi məhbusların sayı 2,5 dəfə artıb. Sonuncu hesabatdan müstəqil hüquq müdafiəçiləri artıq Azərbaycanda siyasi məhbusların sayının 288 nəfərə çatdığını bildirmişlər. Ondan sonra da Xalq Cəbhəsi Partiyasının Daşkəsən şöbəsinin sədri Sahib Məmmədzadə həbs olundu. Ona görə də 289 deyə bilərik artıq. Və buna görə beynəlxalq təzyiqlər də çoxalıb Azərbaycana. Son 6 ay ərzində demək olar ki, Azərbaycanın gündəmi həm də siyasi məhbuslara görə beynəlxalq təzyiqlərin artması ilə müəyyənləşir. Demək olar ki, dünyanın demokratik ölkələrinin əksəriyyətinin parlamentində Azərbaycandakı repressiyalarla bağlı müzakirələr keçirilib, sorğular verilib, deputatların, nazirlərin açıqlamaları olub, dünya mediası bu barədə yazır. Yəni Azərbaycan bir ara nefti ilə dünyada tanınırdısa, indi çox təəssüf ki, siyasi məhbusları ilə dünyada tanınır. Bütün dünya bilir ki, Azərbaycanda repressiv bir ölkə var, repressiv bir rejim var və Azərbaycan bütün demək olar ki, o sorğularda ən repressiv ölkələrlə bir sırada gedir. Çox təəssüf ki, balaca bir ölkə, 10 milyonluq ölkə və 289 nəfər məhbus. Ona görə də Avropa Parlamenti də bu barədə mövqe bildirir, ABŞ Konqresi də, Senatı da, bütün demək olar ki, Avropa Şurası ümumiyyətlə sanksiyalara artıq qərar verib, Azərbaycan nümayəndəsinin mandatının ləğv edilməsi, tanınmaması çox ciddi beynəlxalq sanksiyadır və digər sanksiyalar da yəqin ki, gələcək. Amma Azərbaycan hakimiyyəti bu məsələyə prinsipial məsələ kimi baxır. Nəyə görə? Çünki öz hakimiyyətini qoruyub saxlamaqdan ötürü hər addımı atmağa hazır olduğunu göstərmək istəyir. Azərbaycan xalqına mesaj verir ki, susacaqsınız, başqa variant yoxdur. Biz oğurlayacağıq, biz şərliyi həbs eləyəcəyik. Onlar deyirlər bunu əlbəttə ki. Və siz də susacaqsınız. Susmasanız, baxın, taleyiniz olacaq indiyə qədər həbs olunan ictimai-siyasi xadimlərin taleyi kimi. Bu gün çox təəssüf ki, bizim qayğımız təkcə insanların qanunsuz həbsi ilə bağlı deyil. Bu özü çox böyük bir məhrumiyyətdir. Amma tək bu da deyil. Tək buna da belə deyək də nisbətən yüngül olardı qayğımız. Amma bizim indi iki qatdır bizim qayğımız. Nədir bu? İlk növbədə həbs olunmuş siyasətçilərin, ictimai-siyasi xadimlərin bir çoxunun səhhətində çox ciddi problemlər var. Mən hesab edirəm ki, biz hər dəfə bu barədə danışmalıyıq. Professor, ADR sədri Quma Divadoğlunun səhhətindəki vəziyyət hər gün pisləşir demək olar ki. Bu barədə mən öz Facebook səhifəmdə yazmışam. Qardaşı, vaxtaşırı dəqiq tibbi müayinələr əsasında deməli yazılar yazır onun vəziyyəti ilə bağlı. Kim maraqlanırsa baxıb özü də monitorinq eləyə bilər. Gözümüzün qabağında bu dünyaca məşhur alimi, siyasətçini məhv edirlər fiziki cəhətdən. Elə şərait yaradırlar ki, o qapalı şəraitdə, stres altında, gəzintisiz onun xəstəlikləri irəliləsin. Mən biraz əvvəl, bir neçə həftə bundan əvvəl danışmıştım. Rəhmətlik mənim müavinim Gözəl Bayramlı necə həbs şəraitində ömrünün sonuna gətirildi. Bu bir örnək olmalıdır. Biz tez-tez bunu xatırlamalıyıq və yeni-yeni Gözəl Bayramlı taleylərini bu millət yaşamamalıdır. Bu günlərdə həbs olunmuş demək hüquqşünas, media eksperti Ələsgər Məmmədlinin də səhhətində çox ciddi problemlər var. Mən buradan hakimiyyətə müraciət edirəm. Heç olmasa onun biopsiya etməsinə indi imkan verin. O gəlmişdi klinikaya ki, müəyyənləşdirsin ki, onda olan orqanizmdəki o bir neçə şiş bəd xassəlidir, yoxsa xoş xassəlidir. Çünki həkimlər bu şişlərin bəd xassəli olma ehtimalının yüksək olduğunu vurğulamışdılar. O da biopsiya üçün gəlmişdi. Və ona imkan vermədiniz ki, hətta o biopsiya müayinəsini həyata keçirsin. İndi heç olmasa Azərbaycanda yeni bir Navalni faciəsinin yaşanmaması üçün siz imkan yaradın. Ələsgər Məmmədlinin vəziyyətini, real vəziyyətini özünüz bilin. Biz onsuz da Azərbaycan cəmiyyəti bilirik ki, o xəstədir və bilin ki, fərq etməz. Quba Divadoğlunun, Ələsgər Məmmədlinin, Tofiq Yaqublunun, digər məhbusların orada başına bir iş gələcəksə, bunun məsuliyyəti sizindir. Siz onu qətiyyən təbii ölüm kimi rəsmiləşdirə bilməyəcəksiniz. Bu xalqın boynuna qoya bilməzsiniz bunu. Heç Putin də bunu bacarmadı. Siz də bunu bacarmazsınız. Bunu bilmək lazımdır. Əlbəttə ki, Azərbaycan xalqının mübarizə simvollarından biri olan Qarabağ qəhrəmanı Tofiq Yaqublunun həyatı bizi çox narahat edir. Tofiq Yaqublu səhhətindən şikayətlənməyi sevmir.
Amma mən onun yaxın bir dostu olaraq bilirəm. Tam məsuliyyətlə xalqımızı xəbərdar edirəm. Onun səhhətində çox ciddi problemlər var. Yaşı da az deyil, 63 yaş müəyyən bir riskli dövrdür. O 4-cü dəfədir ki, şərlənərək həbs olunur. Onun həyatına ola biləcək təhlükələrdən də Azərbaycan hakimiyyəti məsuliyyətdən yayınmaq haqqında düşünməsin. Bütün bunların hamısı Azərbaycan cəmiyyətində çox böyük gərginlik yaradır. Bəli, bizim hamımızın elə təkcə o gənc xanımların şərlənərək həbs olunması bayramlarımızın belə deyək təlx edilməsinə bəs elədi. O cür bizim cəsur qızlarımız, Sevinc Vaqif qızı heç Azərbaycana gəlməyə bilərdi, xaricdə idi. Amma jest elədi, hər kəsə nümunə göstərdi. Binə bilə ki, onu burada həbs eləyəcəklər, mindi təyyarəyə gəldi və indi də məhkəmələrdən necə bəyanatlar verir, meydan oxuyur. Biz də kənardan baxıb deyirik, əhsən qızımız, nə gözəl cəsarətlisən. Amma indi onu məhv eləyirlər, soyuq kamerada, istilik sistemi olmayan yerdə saxlayırlar, artıq xəstələndiriblər. Eləcə də digər gənc qızları, onların hamısını xəstələndiriblər artıq. Deməli, o şəraiti yaradırlar. Görün, hökumət, rejim nə ilə uğraşır, nə ilə mübarizə aparırlar. Bu adamlar niyə belə cəsurdular? Niyə belə bizə söz qaytarırlar? Niyə görə bizə boyun əymirlər? Niyə görə susmurlar? Onun davasını aparırlar. Gənc adamlarla aparırlar. İctimai siyasi xadimlərlə aparırlar. Nazim Bəydəmirli kimi ziyalı ilə aparırlar bu höcətləşməni. Nazim Bəydəmirlinin səhhətində çox ciddi problemlər var. Ailəsi həyəcan təbrik alır. O cümlədən digər məhbuslarla bağlı, hamısı ilə bağlı bizim narahatçılığımız var əlbəttə ki. Bəxtiyar Hacıyevlə bağlı, Əvəz Zeynallı ilə bağlı cəhətlər barədə danışmaq istəyirəm. Təzədən hərrləndilər, fırlandılar, yenidən repressiyanın istiqamətini götürdülər xalq cəbhəsinə doğru. Baxın, mənim ictimai əsaslarla mühafizəçim Niyaməddin Əhmədov 13 il müddətinə azadlıqdan məhrum edilir. Vicdansızlığa baxın, özünün evi, maşını, işi də olmayan bir adamı terroru maliyyələşdirmədə ittiham ediblər. Və artıq 4 ilə yaxındır ki, o həbsdədir. İndi də belə bir haqsızlığa məruz qalmış adamın haqsızlıq, hökumət, oradakı o cəza çəkmə müəssisəsindəki qanunsuzluqlar barədə şeir yazmasından təbii nə ola bilər? Belə bir şeir yazır. İndi əl çəkmirlər, deməli, cərimə kamerasına Karsa göndərdilər, 6 gün saxladılar, çıxandan sonra yıxıb yerə kollektiv şəkildə zor tətbiq eləyib, qoluna qandal vurub başını qırxırlar. Nədir bu düşmənçilik? Niyə görə Azərbaycan xalqı ilə bu qədər dərin düşmənçiliyə gedirsiniz axı? Yaxud bu günlərdə, bayram günündə Daşkəsən Xalq Cəbhəsi rayon təşkilatının sədri Sahib Məmmədzadə, cəsur mübariz bir insan, hökumətin nə zaman diqqətini cəlb eləyib? Yadınızda var bir il, bəlkə də il yarım bundan qabaq Xoşbulaq yaylağında o yaylaq ərazilərinin İlham Əliyevə yaxın adamlar tərəfindən zəbt edilməsi ilə bağlı bir xalq etirazı vardı. Adamları qorxutmuşlar, danışan yox idi. O çıxıb cəmaata sözçülük edirdi, o danışırdı. O vaxtdan deməli bunların görünür o qara dəftərinə düşünmüş. İndi Sahib Məmmədzadənin bacısının yanında maskalı adamlar gəlirlər, tuturlar, aparırlar, zorla ona narkotika ilə şərləyirlər, ağır işgəncələr verirlər. Bir neçə günün ərzində Elxan Əliyevə qarşı elədikləri ümumiyyətlə bu rejimi elə rüsva edir ki, azacıq orada adekvat düşünə bilən adam varsa, başa düşməlidirlər ki, Xalq Cəbhəsi Təşkilat Şöbəsinin müdür müavini Elxan Əliyevə qarşı etdikləri bütün hədlərin aşılmasıdır və bu rejimə heç kimin rəğbəti qalmaz bundan sonra. Baxın, bir gün ardıcıllıqla, bu gün, indi günlər şərtidir, bir neçə gün bundan qabaq olur, bir gün öncə Naxçıvandan həmin o yarım milyard manatı mənimsəməkdə rəsmən dövlətin ittiham elədiyi, mənim yox, hansısa media quruluşun yox, dövlətin istintaq orqanlarının rəsmən 500 milyon manatı mənimsəməkdə ittiham elədiyi 4 adamı keçmiş nazir və komitə sədrlərini azad edirlər və sonra da Elxan Əliyevin 7 il müddətini azadlıqdan məhrum etməsini prokuror tələb edir. Elxan Əliyevin suçu nədir? Əziz həmvətənlər, bilin bunu, hamınız bilmək lazımdır və buna lütfən mənə nə bu siyasilərin işi kimi yanaşmayın. Bunun hamısı sizin taleyinizlə bağlıdır. Sizin dərdinizi deyən olmasın. Sizin başınıza bütün bu haqsızlıqlar gətiriləndə danışan olmasın, etiraz eləyən olmasın. O məqsədləri edirlər. Yoxsa ki, Elxan Əliyevlə hökumətin nə düşmənçiliyi var ki? Elxan Əliyev də həmin bu millətin danışan ağızlarından, danışan dillərindən biridir. Və indi onu nədə şərləyiblər? Elxan Əliyev ali təhsilli, iqtisadçı, iş tapa bilmir, hökumət ona imkan vermir işləməyə, evini də əlindən bir dələduzluqla alıblar, gedib
el arasında deyildiği kimi bu maklerlik, vasitəçiliklə ailəsini dolandırır. 3 az yaşlı övladı var. Alqı satqı arasında vasitəçilik edir. Dünyanın hər yerində bununla məşğullar. Azərbaycanda da bu saat 10 minlərlə insan bu işlə məşğuldur. Tamamilə normal bir işdir. Alanla satanı bir araya gətirirsən və buna görə onlar da sənə müəyyən bir komisyon, bir məbləğdə pul verirlər. Deməli, bir alqı satqı əməliyyatında Elxan Əliyev 3900 manat pul əldə edib. Sonradan məlum olub ki, bunu özləri düzüb qoşublarmış. Həmin o əməliyyatda satılan torpağın sənədi tam deyilmiş. Tam deyilmiş, qaytar da torpağı. Alma, sənə zorla torpağı satan var. Bu bir əməliyyat idi. Və indi Elxan Əliyev məcbur qalıb, haqsız olsa da, həmin o 3900 manatı da qaytarıb. Baxın, o dırnaqarası zərər çəkmiş, aylarla qaşda oturub pul almamaqdan ötürü. Çünki ona icazə vermirdilər pul almağa. Məcbur oldu, vəkil artıq onun ünvanına köçürtdü, postla köçürtdü o pulu. Yəni zərər də ödənilib. 3900 manatdan söhbət gedir. Dövlət pulu da deyil. Adam aldadılmayıb da. Əslində, normal, halal qazanılmış puldur. Amma eybi yox. Deməli, təzədən dedi ki, uşaqlarımla görüşə bilim, evimə qayıdım. Səhhəti də pisdir. Elxan Əliyevin özü də iki dəfə deməli, insult keçirmiş bir adamdır. 3900 manatı da ödüyüb və bundan sonra bu rejimin prokurorları ona 7 il azadlıqdan məhrum etmə tələb edir. Siz başa düşdünüzmü nədən gedir söhbət? Biraz bəlkə mən ətraflı danışdım, fikriniz dağılmasın. Deməli, 500 milyon manat dövlət pulunu mənimsəyənlər, hansı ki bir kimsə çıxıb demir ki, yox mənimsəm olmayıb. Müəmmalı şəkildə məhkəməsiz filansız çıxıb gedirlər azadlığa. Amma burada maklerliklə qazandığı 3900 manatı da yaxşı, sizin olsun bu da. Gözünüz doysun deyib, təzədən o 3900 manatı da qaytaran adama cəhbətçisən deyib 7 il azadlığa məhrum etmə tələb edirlər. Xalq cəhbətçisinin Gəncə şöbəsinin fəallarından biri Şahin Hacıyev. Şahmat müəllimidir. Azərbaycan üçün və Türkiyə üçün bir neçə çempion yetişdirib. Mübariz adamdır, susmur. Götürüb indi deməli onu narkotikaya da şərliyiblər, 6 il müddətin azadlığa məhrum etmə veriblər. O da mübariz adamdır, başqa çarəsi yoxdur. Cəza çəkmə müəssisəsində götürüb gödəkçəsinin arxasına yazıb ki, mən günahsızam. Bundan təbii nə ola bilər? Kimisə təhqir eləyir adam. Yazıb ki, mən günahsızam. Buna görə 15 gün karsa saldılar bunu. Çıxdı, adam dediyim axı, prinsipial adam, cəsur adamdır. Təzədən götürdü, bu da düşürdü həmin o seçki şovusu zamanına. Götürdü, bu dəfə də gödəkçəsinin üzərinə yazdı, seçki şovusu. Təzədən deməli, bu dəfə də bir 30 gün karser. Oradan çıxandan sonra indi orada bir sistem var, yaradıblar. Həbsxana içində həbsxanaya, ora saldılar 3 aylıq müddətinə. İndi biz onunla heç əlaqə də yarada bilmirik. Nədir bu? Ölkədə nə baş verir? Bu nə işgəncə mexanizmidir? Bu nə dəhşətli repressiya mexanizmidir? Nədir bu? Dünyanın gözü qarşısında bu xalqla bütün cəbhə boyu savaş aparmaq, intellektuali ilə, yüksək təhsillisi ilə, siyasətə qarışanı ilə, siyasətə qarışmayanı ilə, xanımı ilə, kişisi ilə, gənci ilə, qocası ilə, hamı ilə mübarizə aparmaq, hamını qarşıya almaq, bu nə siyasətdir? Bununla siz hara gedəcəksiniz siz? Əlbəttə ki, mən başa düşürəm ki, üzərində ağır tərtər cinayətləri kimi bir ittiham olan vəzifəli şəxslərin yəqin ki, geriyə yolu yoxdur. Yəqin ki, onlar düşünürlər ki, artıq bundan sonra unsuz da islanmışın yağışdan bir qorxusu yoxdur. Bu qədər cinayət törədilibsə, yalnız hərbə zorba, kəsmək, asmaq, tutmaq, işgəncə vermək, bütün zorakı vasitələrlə hakimiyyəti uzatmaq lazımdır. Amma bilməlidirlər ki, bu yoldan indiyə qədər istifadə edib daimi hakimiyyət qurmaq istəyən diktaturaların, avtoritar rejimlərin heç bir məqsədinə nail ola bilməyib. Hər yerdə sonda xalqlar qalib gəlib. Hər yerdə sonda xalqlara zülm eləyənlər tarixin zibilliklərinə köçürülüblər. Ona görə də tarixdən nəticə çıxarmaq lazımdır. İndi dünya sürətlə dəyişir. İndi xüsusilə xalqlarla demək mübarizə aparıb, xalqlarla vuruşub, savaşıb əbədi hakimiyyətdə olmaq mümkün deyil. Bunu biraz tez anlamaq, nə xalqa, nə də özünüzə əlavə bir çətinliklər yaşatmamaq lazımdır. Mən bununla da deməli bu söhbəti bitirirəm. Sağ olun.